Hər vaxtın seyircilər, hörmətli kanal izləyicilərimiz, bu gün sizlərə Masazı qəsəbəsində 569 nömrəli marşrutun dayanacağına yaxın, 6 nömrəli məktəbə yaxın, yeni təmizən çıxmış həyət evin təqdim edilir. Hörmətli izləyicilər, evin xarici görünüşüdür. Evimiz, gördüyünüz kimi 2 mərtəbədir. 1-ci mərtəbədə 2 maşınlıq qarajdır. Qarajın yan hissəsində köməkçi otaqlardır, baxın. Həyət sahəsidir ikinci mərtəbəyə qalxan pilləkənimizdir. Gördüyünüz kimi həyətində də iki maşın rahat şəkildə yerləşir və iki maşınlıq da garajı var. Dəyəli Zəzər, ilk öncə evin birinci mərtəbəsində köməkçi otaqlarla sizləri tanış edib qoyuruq, biz gəblərsiz. Gördüyünüz kimi pilləkənimizin altında belə bir kladovka üçün yer nəzərdə tutulub və burada kombi varatım burada nəzərdə tutulub. Dəyəli Zəzər, burada isə birinci mərtəbənin pəncerasıdır və giriş burdadır baxın belə bir dəhliz kimi yerdir. Burada istəsəz hamam otağında, mətbəx kimi də təmir edib istifadə edə bilərsiniz və qarşı tərəfdə burada köməkçi bir yataq otağıdır. Çoxlu kimi yataq otağı yerləşir və burdan da yenə də garaja keçmək üçün qapıdır. Gördüyünüz kimi burada garajın içərisidir və garajın qapaqı qarsılıqdan çıxış qapısıdır. Və evimizin həyətanı sahəsidir. Baxın, ölçüləri kifayət qədər genişdir, evin həyətinin giriş dabanazı. Hörmətli izləcilər, indisə keçək evin daxili ilə sizləri tanış edək. Buyurun sizlər. Gördüyünüz kimi plakanımızla ağlaydaşlar üzlənilibdi. Evin qiyməti videomuzun Planländer gerəndəsində nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın. Baxın, gördüyünüz kimi geniş belə bir plaşatqası var. Pəncərələrlə şəbəkə ilə yığılıb. Yerləşdiyi ərazi tam əlverişli bir ərazidir. Gördüyünüz kimi evin giriş dəhlizindəyik. Dəhlizin girişindən solda mətbəximiz yerləşir. axı şıxlıdır. Hörmətli izləyicilər, evin qiymətini nəzərinizə çatdıraq. Evimiz 51800 manata deyilir. Yenə də qiymətdə endirim olacaq. Telefon nömrəmizi də xatırladarıq. 051 465 52 40. Dəyərliz izləyicilər, gördüyünüz kimi bura bizim qonaq otağımızdır. Evin kombi xətti çəkilib. Gördüyünüz kimi işıqlı, geniş qonaq otağı var. Kəs tərəfdə hamam otağımız yerləşir. Hamam otağının döşəməsi istiqbolla yudur. Baxın, belə bir hamam otağıdır. Bu isə bizim yataq otağımızdır. Otağın daxiləri genişdir. Ev yeni təmirdən çıxıb, ildə yaşayış olur. Baxın. Bu isə bizim növbətə yataq otağımızdır. Evin hazır təqribi ölçüləri genişdir, işıqlı yerdir. Gəl dilin qiymətini nəzərinizə çatdıraq. Evimiz 51800 manata deyil, real alıcıya qiymətdə endirim olacaq. Ev təzəmir satılır. Telefon nömrəsi haqqında bax 051 465 52 40. İzlədiyiniz üçün təşəkkür edirik.